Xalq artisti Brilliant Dadaşova Tovuzda yandırılarak qətlə yetirilən 10 yaşlı Nərminin faciəli ölümünə laqeyd qalmayıb. Yeni Çağ Ağız xəbər verir ki, bir çox xalq artistləri gündəmi zəbt edən bu dəhşətli hadisəyə biganə qalsalar da Brilliant Dadaşova susmayıb. O, Instagram hesabında hadisəyə reaksiya verib. Müğənni piyanoda ifa edib oxuduğu Laçın xalq mahnısını paylaşıb. Xalq artisti paylaşımını vəhşicəsinə qətlə yetirilən bütün quzu balaların xatirəsinə şərhi ilə təqdim edib. Videonu təqdim edirik.